Mən hakimiyyətin gözəl işlərini görmək istəyirəm. Hansı ki belə gözəl hərəkət eləyib, gözəl işlər görəcəklər onu istəyirəm mən. Xalxın qeydinə qalan, nə bilim belə nəsə yaradan, bax belə şeylərini istəyirəm. Mən bu hakimiyyəti açığı heç bir iş gözləmirəm. Məsuliyyətsiz hakimiyyətdir. Görürük də 10 ildən artıqdır ki, hakimiyyətdədirlər. Heç bir uğuru, heç bir... Bax, o da bax, Marinol körpüsü artıq 2 aydan artıq, 2 ay olar da, səhv eləmirəm. 2 aydan artıqdır ki, hələ bir 5 metrə yolu düzəldib başa ətirəmiz. Bunlardan nə gözləmək olar? Bunlardan heç bir şey gözləmirəm. Əmin əmanlığı, belə bolluğu, gözəl hakimiyyətdir. Şükür Allahın verinə ki, nisbi sakitlikdir. Pensiyalar artıb, uşaq yardımlar artır. Bu dəqiqə hər bir yerin problemi var. Bizim aşağı qullarından kütlər kəndində belə sizə kimi müxbirlər verdilər. Aprel ayında körpümü apardılar. Körpü 2 il üçün xeyrimiz də birdir, şərimiz də birdir. Biz onu istəyirik ki, o körpü bərpa olunsun. Açsınlar, zavod yaratsınlar, yolları düzəltsinlər, palçıq içində gəlirik. Kəndçilər bizdən kulturunu gəlirlər, əyəkləri uşaqlarımızın qalış giyməyə məcbur qalır. Üstdən selefan taxıb çıxırlar yollara. Çox pis vəziyyətdə, bazarın qabağına gedirsək, ortalıqda satırlar. Bir dənə gözəl yenə bazar düzəltsinlər, hamı geçsin orada satsın. Başqa nə deyim valla? Bir də diqqət eləsinlər, oğurluq olur, cibgirik olur, qapımızı örtüb yatan verir, daş deyib qaçırlar qapımızı. Təbizcə məhləsində qrant xarab olub, gəldilər, düzəltdilər, amma amanat, beləcə qoydu, çıxdı, getdi. Buranın yəsi yoxdur, valla biz də istəyirik insan kimi yaşayaq, təmiz çıxaq bazara. Hamı yola çıxanda ayağına baxır da insanın, palçıq içində çıxırıq. Elə gündə də gəlsinlər, yenə baxsınlar, Təbizcə küçəsi, Çariça Tamaranın qutaracağı. Bir də Saakaşvilinin gəlməyini istəyirik. Biz o burada olanda çox mutluyduq, çox xoşbəxt idik, rahat yatırdik. Hələ mən 45 ildir buradayam, qapımı kitləmirdim, qapa çıx yatırdım mən. İndi qorxudan Allahdan uşaq ön böyrünə gedə bilmir. Deyirəm, get dükənlə bir şey al, deyir ki, bir də itlər, çox aşağı üzümüzlər, çox it var məhlədə, buraydayıq bax. Gecə uşaq işdən gələ bilmir, çıxırıq qarşısına, əlimizdə çombaq. O itləri götürsünlər, məhlədən yığışdırsınlar. Vallahi hakimiyyətə mən narazı deyiləm. Çox gözəl hakimiyyətdir. Biz kənddə yaşayırıq. Suyumuz var, qazımız var, yollarımızı çəkirlər. Asfişeyni küçələrin hamısı var. Mən nə deyə bilərəm? Gözəl hökumətdir, gözəl hakimiyyətdir. Nə görmək istəyirdim? İş yerləri çox olsun. İş yerləri açılsın Gürcüstanda. Çünki cəmaat tam işsizdir, baxır sizə. Cavanlar da işsiz qalıb. İndi düzdür, məlumdur. Gürcü dilini bilənlər iş verirlər gürcü dilini bilənlər. Bəlkə gürcü dilini bilməyənlər. İndi bizim vaxtımızda məsələn gürcü dili dərsi düzəmələ keçmirdi. İndi gözünü bilmirik deyə bizə iş vermirlər. İş yoxdur, iş yerlər olsun, həm cavanlar üçün, həm yaşlı adamlar üçün. Pensiyalar çox az artırdılar, pensiyaları. 20-lar nədir o 20-lar artırmaq? Hər şey qiymət qalxır, amma cəmi 20-lar pensiyanı artırıblar. Yəni bu şeylər, ya rast ki, əgər biz Avropaya üzv olmağa hazırlaşırıq, düzdürmü? Yəni onda bizdə hamısı Avropada olan qayda qanunlar təkrarlansın, bizdə də olsun o qayda qanunlar, o qayda qanunlara rəayət olunsun. Cəmaat azad gəlsin, azad söz deyə bilsin, öz hüquqlarını tələb eləməyə bacarsın. Və hüquqlar da tələb olmayanda, yəni şikayət eləməyə elə bilsin, şikayət də keçsin, görə keçirmiş şikayət bir yana. Bax, bu şeylər olsun. İş yerləri çox olsun, işləyək. İş yerləri yoxdur, iş yerləri açılsın. Hər şeyimiz yaxşı olsun, hər şey işdən asılıdır. İş olanda pul olur, iş olmayanda pul hardan olsun. Əhəsinə də gözləmirəm, nə? Yaxşı işləri gözləyirik. Nə kimi yaxşı işlər məsələn? Xalqın rifahının yaxşılaşdırılması, qazanc olması, dolanma ən azı. Hakimiyyətdən? Bəli. Kanalizasiyamızı çəksin, biraz tezləsin, yolumuz pisdir. Özdə yaxşıdır, özdə nə deyərik? Yolumuzu düzəltsin, kanalizasiya, bax burada oluruq. Kanalizasiya çəkilib, yol palçıqdır, heç olmaz şibin töksünlər, baxsınlar da xalqın yaşayışına. Nə var da alıb getir Gürcüstan, nə gör, heç tatda gözləmir, pislikdən boş. Mən nə deyim o hakimiyyətin özü bilir, devlətin içində mən qarışmıram qadan ağrım. Millətimizin özü günahkardır, bala. Hamısı qartova soğana satıldılar, onlar da səsləri diləndilər, yıxışırdılar. Amma bir şey, söz verdilər ki, yıxışır, düzəldəcək, amma heç nə düzəliş olmur.
Hamısı bərbat gündə, yollarımız nə gündə. Bir işi düzəlməli, düzəltməyiblər. Amma söz verdilər, amma yerinə yetirmədilər.